Gəldi yaz ayları həsrət çəkər xak. Deyər Neysan gələ ayağa ayağa. Lənət şeytana de şərişdən əl çək. Şeytan səni salar ayaq ayağa. Keçən gəncər gər erkəkdi, gər dişi. Dəllək çağır, çəkdirəcən gər dişi. Qəzanın qədəri çərxin gər dişi, sərsəri tez salar ayağa ayağa. Deyər əl əsgər yaxşı deyil ayənə. Gizli sirrin nahaq saldın ayanə. Çırağın ki ilahidən hayanə. Ehtiyacın nədir a yağa yağa. Deniyyət işçisi Aşıq Nemət Qasımlı bizə hal-hazırda gözəl ifasını təqdim etdi. Naxçıvanın havasıdır bu. Təşəkkürlər, minnətdarım sizə. Çox sağ olun. Və gəlin biz qonaqlarımızı dəvətliyə. Qonaqlarımızla bərabər çox maraqlı bir söhbət alınmalıdır burada. Əlbəttə ki, Aşıq Ələsgərin nəticəsi Xətaya Ələsgərliyini və Aşıq Ələsgər ilisinin tədqiqatçısı Abbas Bağırov və şair araşdırmaçı Qılman İmanı dəvət edirik. Salam, xoş gördünüz. Sabahınız xeyirli olsun. Xoş gəlmisiniz. Buyurun, əyləşin. Rahat sizinlə bir söhbətə başlayaq. Çox maraqlı bir İşdən danışacaq. Xətay müəllim, sizi də xoş gördük. Xoş gördük, çox sağ olun. Bilirik, fəaliyyətiniz genişdir. Biz sizi yalnız və yalnız istədik ki, Aşıq Ələsgərin nəticəsi olaraq təqdim edək. Amma digər fəaliyyətləriniz barədə siz özünüz danışacaqsınız. Araşdırmaçılarımız, şairlərimiz, Aşıq Ələsgər irsini araşdıranlar bizə ətraflı məlumat verəcəklər. Çünki tamaşaçıları da diqqətinə çatdıraq ki, 200 illiyi Aşıq Ələsgərin 200 illiyi qeyd olunacaq və bununla bağlı görüləcək işlərdən və əldə olunan yeni nəticələrdən danışırıq. Xoş gördük, sabahınız xeyir olsun. Xoş gördük, sabahınız xeyir. Buyurun, Xətay müəllim, sizdən başlayaq. Çox sağ olun, təşəkkür edirəm. Öncə mən televiziya ekranı qarşısında eləşən bütün tamaşaçıları salamlayıram. Söhbətim istəyirəm ki, Aşıq Ələsgər, öncə Aşıq Ələsgər nəslindən olan insanları şəcərə kimi istəyirəm, xatırladım. Bəli, Aşıq Ələsgərin istəyirəm ki, ata-babaları haqqında biraz məlumat verim. Aşıq Ələsgərin atasının adı Al-Məmməd olubdu, Al-Məmməd kişi olubdu. O, şair təbli olub, indiyə qədər də bir neçə şiirlər əlimizdə gəlib çatıbdı. Sonra onun atasının adı Allah verdi olub, üzr istəyirəm. Allah verdiyinin atasının adı Talibxan olub. Talibxan bir növ ocaq kimi tanınıb öz dövründə. Sonra onun ulu babaları Ərdəbil tərəfdən gəliblər. Babalarımızın söyləməsinə görə ulu babalarımız gedib Şah İsmail Xətaya qədər qohumluq əlaqəsi gedib çatır. Aşıq Ələsgərin özü bilirsiniz ki, ailədə 4 qardaş olub, 2 bacı olublar.
kiçik kardeşi Məhəmməd olubdur. Məhəmməd də şair Məhəmməd kimi tanınıbdır. Ümumiyyətlə, Aşıq Ələsgərin nəslində bir 20-yə yaxın aşıq şairlər var ki, hamısı sözüm demiş aşıq şairlər olublar. Aşıq Ali ilə görüşündən sonra demək olar ki, Aşıq Ələsgərin həyatı da tam olaraq dəyişir. Təbii. Ümumiyyətlə, Aşıq Ələsgər zamanında öz sözünü demiş, bəlkə də deyərdim Azərbaycanda, ümumiyyətlə, Türk dünyasında nümunəvi aşıqdır ki, istənilən sahədə, istənilən mövzuda, mövzulara toxunub öz sözünü deyibdir. Mən şəcərə olaraq onu deyim ki, mənim babam da aşıq idi. Aşıq Ələsgərin kiçik oğlu aşıq dalıb, o da aşıq idi. Aşıq Ələsgər haqqında, yenə deyirəm, çox danışmaq olar. İstənilən mövzulara toxunmaq olar. Mən istəyərdim ki, Abbas müəllim də bir öz fikrini söyləsin. Abbas müəllim, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir, xoş gördük sizi. İnşallah ki, xalqımızın hər sabahı sazla, sözlə, musiqi ilə açılsın. Və bugün də həqiqətən də Azərbaycan Türk dünyasında aşıq ozan sənətində ən tanınmış, ən müqəddəs simalardan biri olan Aşıq Ələsgər Işıq ətrafında toplaşmışıq. Zaman-zaman bəşəriyyətin yetirdiyi böyük möhtəbər insanlar olub. Əhmənyar kimi, Einstein kimi, Newton kimi tutalım, belə deyək. Sonra bir çox Mendeleyev kimi. Bunlar ilahidən bir fitri istedadla gəliblər bu dünyaya. Yəni, bir ömrün çərçivəsində onların yaracıqları, həyatları, fəaliyyətləri, onların dəyərləri sığmır. Burada ancaq ağıldan üstün bir təfəkkür və təxəyyül söhbəti gedir. Dədə Ələsgər də bu qəbildən olan insanlardan biridir. Aşıq Ələsgər körpəliyindən fərqli cəhətdə dünyaya gəlmişdi. Onun hər əlaməti fərqli idi. Onun yaracılığı fərqlidir, onun yanaşması fərqlidir. Yaza bilib, yazmayıb. Oxuya bilib, oxumayıb. Deyir ki, dilim qələmimdir, sinəm dəftərim. Deyir ki, nəqş elədim. Bunun yazıları xəttatlıqla olub, nəqqaşlıqla olub. 35 yaşında, 25 yaşında deyildiyi şeiri 105 yaşında rahat deyilmiş. Belə bir təfəkkürə malik olub. Onun mənbəsi, Şifahi Xalq Ədəbiyyatı adına ən qədim nümunəsi Dədə Qorquddan başlayır. Mən baxıram, bütün boylarda Dədə Ələsgərin götürdüyü his hava Dədə Qorquddla zuğalaşır. Orada dədəlik məqamına çatmağa da çox ehtimal edirəm ki, o axından gəlir. Məsəl üçün, bir dənə onun bir təcrisi var. Mərifət bəhrində qəvvasam deyən, gir dərin dəryəyə, çalxan üzə öz. Mən aşığam üz xayüz, sonam göldə üz xayüz. Bir vaxtdan yar olmaz, ömür üstsən üz xayüz. Yağı düşmən bir də dönüb yar olmaz, əlin tutub yar olarsan üz xayüz. Burada nə deyək? Yağı düşmən bir də dönüb dost olmaz. Bu, birbaşa Dədə Qorqud boyundan gələn bir fəlsəfədir. Necə ki, Dədə Ələsgər deyirdi ki, Füzuli Fürdovsa Hafiz Nəsimi, onlar da yazdığı ayə məndədir. Özündən əvvəlki klassikləri, böyük mütəfəkkirlərin yaradıcılıqlarını bir axarda birləşdirdi, qaldırdı Ələsgər zirvəsinə. Və ondan da payladı o yolundan özündən sonraki yaradıcılara, özündən sonraki ozan aşıq sənətinə. Yəni ki, aşıq sənətində yoxdur, dünya sənətində, poeziya sənətində yoxdur bu qədər janrda. 16 janrda şiir nümunəsi yaradasan, təsbit edib miras qoyasan. Yoxdur belə bir şey. Aşıq Ələsgəri araşdırdıqca yeniliklər çıxmaqdadır. Yəni, baxın, biz 200 illiyini qeyd edəcəyik. Bu 200 illiyində nə qədər Aşıq Ələsgər irsini araşdıranlar var, şairlər var. Siz indi qılmaq məmsiz danışacaqsınız bu barədə bizə. Yəni, araşdırdıqca yeniliklər çıxmaqdadır. O şeirin alt qatında yatan mənalar çıxmaqdadır. Demək olar ki, o İslamı da çox ənənlərini çox gözəl bilirdi. Onun bir çox yaratdığı nümunələrdə, İslam dinindən nümunələr də təqdim olunur və onu ilə öz dövründə görüşən aşıqların da çiyinlərində böyük bir yük olurdu ki, biz Aşıq Ələsgərlə üz-üzə gəlirik və onun deyəcəklərini, amma insani keyfiyyətlərini də hər zaman üstündə tutardı. İstər də sizinlə davam etdirək, Qumana. Ümumiyyətcə, Aşıq Ələsgər adətən belə deyirlər də, deyir, aşıq sənətinin ayağı qurbaniyə, başı Ələsgərə bağlıdır. Yəni, doğrudan da belə də və bütün Aşıq Ələsgər özünə qədər ki, bütün sənətkarları öz, belə deyim, süzgəcindən keçirdikdir. Yəni, Ələsgər zəngin bir mühitdə yetişmişdir. Yəni, Ələsgərə qədər ki, 300 illik bir zaman var, 16-cı əsrdə, yaşamış Miskin Abdal, Səfəvi dövlətinin dəftərxanasının, Şah İsmail Xətai Sarayının dəftərxanasının müdürü Miskin Abdal çox böyük bir şəxsiyyət idi, fikir adamı idi, düşüncə adamı idi.
Bundan sonra gələn Aşıq Allah verdi, Aşıq Allah'ın ustadı. Bəli. Sonra Aşıq Allah Ələskərin ustadı. Eyni zamanda Aşıq Allah ilə eyni dövrdə yaşayan belə Ələskər, Ələskərlə eyni dövrdə yaşamış şair Məmməz Köyün. Bunların varlığı və ümumi aşıq sənətinin kompleks şəkilində Ələskər özündə birləşdirirdi. Yəni belə bir mühitdə və eyni zamanda atası Al-Məmməd kişinin şeirləri, Al-Məmməd dünyada hələ bihuşdur. Qanadan dediyin yuvasız quşdur. Səxasız dövlətin axırı puşdur. Yemalın dağında dad elə insan. Ələskər təkcə aşıq deyil idi. Ələskər filosof idi. Ələskər müəllim idi. Ələskər ozan idi. Ələskər tərbiyyəçi idi. Ələskər xalq ağsaqqalı idi. Ələskər bir missiya daşıyıcısı idi. Yəni təkcə aşıqlıq deyil idi onun missiyası. Və özlüyündə iki sənəti birləşdirib bir Ələskər zirvəsi yaratmışdı. Bugün, belə deyim, aradan bir 200 illik zaman keçirdi, bu az deyil. Ələskərin şeirlərində çox dil arnamətlərinə fikir verirəm. Hələ onun o, belə deyim, o fəlsəfi yükünü, irfani yükünü demirəm. Ən azından, yəni indi bizə ömür boyu Aşıq Ələskərin tədqiqi, təbliği Sovet dövrünə düşürdü də. Yəni, Ələskəri bizə başqa cür təbliğ ediblər. Savasız filan adam, əlflam yazan adamdır. Bəli. Əlflam yazan adamdır. İdeologiya var idi və o ideologiyada istəmirdilər bu qədər yüksək qalınasını. Amma Azərbaycanlılar bilirsiniz ki, öz tarixini, mədəniyyətini, mədəniyyətini yazan insanları hər zaman üstün tuturlar. Və tarix hər zaman öz sözünü deyir. Əlbəttə ki. Adi bir şeirində insan payız ölə yazda dirilə, zimistanda boran qarı çəkməyə. Günü gündən işi düşərmiş külə, bir adam ki, qeyrə tarı çəkməyə. İnci olma qoca aşığın yaşından, vaqif ol könlümün eşq ataşından. Bülbül gül köysündə keçər başından, əgər gül köysünə xarı çəkməyə. Tapdı yaman yerdə xatalar məni, qul deyə həvəşdə satalar məni. Qoyub top ağzına atalar məni, bəlkə canım bazarı çəkməyə. Siz təsavvür edin də, topun surətini tələfüzdə necə hiss edirsiniz? Qoyub top ağzına atalar məni, bəlkə canım bazarı çəkməyə. Ələskər dəstinin üst mədəmandan, istə məqləbinin sahib zamandan, Məhəmməd ümməti çıxmaz zindandan, ta ki, ağam Zülfüqarı çəkdir. Mən sizə təşəkkür bildirirəm. Hal-hazırda bizim... Söhbətimiz davam edəcək əlbəttə ki, hər birinizlə, amma hal-hazırda bir ifa da dinləyək. Aşıq Cahangir Quluyev, ustad aşıqımız, sizi dinləyək. Ustad aşıqımız bizə dastan havası söyləyəcək və onun ardıca biz söhbətimizi azacıq da olsa davam etdirəcək. Buyurun, xoş gördük. Sabahınız xeyirli olsun, buyurun.
Can girməlim, ustad aşığımız var olun, minnətdaram, çox sağ olun gəldiyiniz üçün, çox sağ olun bu dastanı bizə ifa etdiyiniz üçün. Aşıq Ələsgərin yaradıcılığına nəzər yetirəndə dastanlar çoxdur. Mən onun Məhərrəmlə bağlı olan bir dastanı var idi, onu eşitmişdim və çox maraqlı idi. Orada insanın keyfiyyətlər, ustad, şəyirt, sənətkara verilən dəyər, bax bütün bunların hamısı o dastanda bir neçə dəqiqə ərzində insanlara Aşıq Ələsgərin böyüklüyünü məlumat verir. Xətər məhəm, buyurun, sizin nəsə sözünüz var? Xətər məhəm, istəyərdim, bir balıcı 200 illi ilə bağlı bizə məlumat verəsiniz. Çox sağ olun, təşəkkür edirəm bir daha. Bəli, ilk öncə onu demək istəyirəm ki, ölkə başçımız, hörmətli prezidentimiz Cənab İlham Əliyev Aşıq Ələsgərin 200 illi ilə bağlı sərəncam verdi. Çox möhtəşəm bir sərəncam oldu. Bu münasibətlə ölkə başçısının Aşıq Ələsgərin bütün qohumları adından, Dədə Ələsgər sevərlər adından dərin təşəkkürümü bildirirəm. Bəli, həqiqətən də bu 200 illik yubiley bizlər üçün, belə deyim də, böyük bir əhəmiyyət daşıyır. Çünki Dədə Ələsgər irsini bugünkü günə qədər bizi qani edəcək qədər təbliğ olunmuyor. Bu həqiqətən elədir. Çünki Dədə Ələsgər bir növ həmişə, belə deyim, bulaq başında oturub saat çalan gözələ bir şeyi deyən kimi ilk öncə o yada düşür. Amma Aşıq Ələsgərin elə bir xüsusiyyətləri var ki, bu dini mövzularda elə bir şeylər deyib ki, bugünkü gündə axıntlar, mollalar aciz qalırlar o sözün qarşısında. Məsələn, ümumiyyətlə, Dədə Ələsgərin ilk növbədə ona ki, Allah tərəfindən ki, vergi verildi. Bu ağır yuxuya getdi, bilirsiniz, duran ayıldı yuxudan, belə bir şeir dedi. Şəhərin şöyləsindən buldum bələdi, xoş gəldi xoşuma, halı qabaqda. Pir mənə göstərdi şah məqamını, gördüm cəmdir çox cəlalı qabaqda. Neçə taxt qurulub nuri münəvvər, neçəsi zəbərcət, neçəsi gövhər, sağda solda saf-saf yerir mələklər, yahu-yahu deyir qulu qabaqda. Yahu deyib bir-birinə uydular, ya mənhu deyəndə tağım qoydular, cümlə məxluq yemədilər, doydular, qaldı məzmaylar dolu qabaqda. Neçə sir gördüm, sir qaldım aşkar, səxavət əhlini yandırmadınlar, salavatla işlər hər dükan bazar, zay oldu dünyanın malı qabaqda. Dünyada əl çəkmə sömü salatdan, təmiz ver qalmasın xümsü zəkatdan, əl əskər xof etmə pul isiratdan, rəhbərdir Cənab Əli qabaqda. Yəni yuxuda Cənab Əli bunu aparı cənnəti gəzdirib gəlir. Ondan sonra elə bir ki, haq vergisini alan əl əskər bütün şiirlərində əl əsd aləmindən həməşə məlumat verir. Məsələn, onun şiirlərində bütün ən çox əl əsd aləminə müraciət edilən Dədə Əli əskər olubdur. Çünki o aləmdə bilirsiniz ki, belə axıntlar tərəfindən bugünkü gündə də hələ mübahisələr doğurur. Ümumiyyətlə, Dədə Əli əskərin, bəyək Hacı Abbas qardaşımız dedi, Aşıq Əli əskər məsələn yeganə şəxsiyyət ki, 16 növdə şiir növünə müraciət edilir. Bunların da sırf 4 dənəsini özü məktəb yaradıb. 4 şiir janrı. Bu, dəhşət möcüzəli bir şeydir. Təsəvvür edin ki, dil dönməz deyil. Dil dönmür, şiiri deyirsən, dil dönmür. İndi o şiir əslində çox böyük mənası var. İndi mən şiiri deyərəm, amma çox adam başa düşməyəcək. Amma şiiri istəyərəm deyim. Əxi, biya, biya, biyqu, biyqu, biyqof, ağa bax, bax, həyyu, həqqu, hakimsənsə, həyyə bax, bu, bağa bax, bax, gözüm ağı, süp ayağı, geyək ağı, gəzək bağı, hamı sevib pus ayağı, qaymağa həm, yağa bax, bax, əziz ayə müəvvayə, saysaq sayə bu müəvvayə, səbəbsənsə bu qövqayə, böyük yağa, sağa bax, bax. Yəni, dil burada dönmədi. Amma orada işarə edir ki, böyük yağa, bu qövqayə, səbəbsənsə sağa bax. Yəni, dil ağızda dön. Məsələn, cığalı təcnislər var, dodaq dəymək cığalı təcnis var, müstəzad təcnis var. Yəni, bunlar ilk dəfə Dədə Əli əskər məktəb kimi özü yaradıbdır. Yəni, bu çox möcüzəli bir Allah tərəfindən bir vergül olub. Bu yazı pozu bilməyib, bilirsiniz ki, bədahətən deyib. Yazmağı bilib, o Quranı əzbər bilirdi. Quranı bütövlükdə əzbər bilirdi. Amma heç vaxt ehtiyac görmür ki, onu yazsın. Məsələn, mənim babam onun şəhərdə olubdur. Deyir, Aşıq Əli əskərə mərdə mərdənə, 12 şəhərdim işlər hər yana. Aşıq Əli əskərin birisindir ki, 12 şəhərdə olub, hamısı çox mükəmməl. Son şəhərdlərlə Aşıq Ağayarla
babam Aşık Talib'i mən uşaqken gözümün qabağında görmüşəm. Olan lent yazıları da var. Olan danışıqları deyir ki, ant verirlər ki, toya girerdi, bir də görərdi məsələn 6 dənə, 7 dənə, elə bir 8 dənə şehir deyərdi. Müxtəlif mövzularda, bədahətən deyirdi. Sonra deyir, istər arada 3 il, 5 il keçərdi, soruşanda o şehir olduğu kimi deyərdi. Heç vaxt yazmazdı. Yəni sinəsində bir Hacı Abbas dediyi kimi, sinədə elə bir ki, nəqş eləyirdi onu. İndi Dədə Əsgər doğrudan da möcüzəli olubdur. Bunu xalqımıza çatdırmaq üçün orasında elə fürsətdən istifadə edeyim, deyim. Biz məsləhətləşdik ki, bir Dədə Əsgər Ocağı İctimai Birliyi yaradaq. Həm gənc nəsillərə çatdırmaq üçün, Dədə Əsgər irsini yaşatmaq üçün bu çox mühümdür. Çünki indiyə qədər tədqiqatçılar olubdur, Aşıq Ələsgərin şeirlərini müdaxilə ediblər, öz bildiyi kimi. Məsələn, bir misal deyim, deyir, gülşümdə sırğadır, sinəmdə dağdır, ağıllı unutmaz neçək ki sağdır, dövlətdən qismətin 5 arşınağıdır, çəkdiyin qovğadır, qaldı dünyada. Bunu tədqiqatçılar götürür, gülşümdə sırğadır, yəni qulağımda sırğadır. Bunu deyirlər, gümüşdə sırğadır, özləri gümüş eləyiblər, bu olmaz axı. Yəni, Ələsgərin dərinliyi odur. Hər tədqiqatçı onu tədqiq eləyə bilmir, çünki Ələsgəri bilmək üçün mütləq Quranı bilmək lazımdır. Mütləq o dini terminləri bilməlisən ki, Dədə Əsgər irsini təbliğ edib çatdıra biləsən. Və düşünürük ki, bu 200 illiyi qeyd edilməsi belə, sizin də vurğuladığınız kimi, həqiqətən bu yeniliklərin tapılmasına, onun daha da dərindən kəşf olunmasına gətirib çıxaracaq ki, Ələsgər şünaslar üçün də bu yeni bir imkanlar açacaq. Tədqiqatçıların da qarşısında böyük bir məsuliyyət durur ki, onun həqiqətən yazılarının dərinliklərini öyrənə bilsinlər. Bəli, elə məqsədimiz odur. Hər zaman Aşıq Ələsgər irsinə, hər zaman onun şeirlərinə maraq artmaq. Və Azərbaycan televiziyasının arxivində də iki şeiri, yəni qorunub saxlayıb, iki bəndini biz hal-hazırda sizə təqdim eləyəcəyik. Böyük məmnuniyyətlə istərdik ki, tamaşaçılarımız da dinləsin. Onun ardıca isə biz sizlə artıq bu bir neçə dəqiqəlik də olsa söhbətimizi davam etdirəcəyik. Gəlin dinləyək. Aşıq olub tərki vətən olanın əzəl başdan pürkəmalı gərəkdir. Oturub durmaqda ədəbin bilə, mərifət elmində dolu gərəkdir. Xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra, el içində pak otura, pak dura, dalısınca xoş sədalı gərəkdir. Bəli, bax, bu bulaq idi, radiomuzda bulaq verilişi idi, Səməndər müəllim. Yəni, mən çox dinləmişəm bunu, çox da sevirəm. Hal-hazırda Məxluqa Sadıqovanın da səsini dinlədi. Mən istərdim ki, Abbas müəllim sizinlə bir mövzunu davam etdirir. Artıq demək olar ki, bir neçə dəqiqəmiz qalır. Dodaq dəyməzlər var idi, çata-çat. Mən çox sevirəm bu dodaq dəyməzi. Hətta bir nümunə də var, el yeridi, yalqız qaldın səhrada, çək əstərin, çalığının çata-çat. Çatığın çata-çat. Hə, buyurun, davamını siz gətirin. Sən ıskaldır, ağa, həsətlərin gəlində çata-çat. Bu dodaq dəyməz çətin bir şeir jandıdır. Azərbaycan əgər leksikonu olmasa, dilimizin bu qədər lüğət tərkibi zəngin olmasa, başqa dildə bunu yaratmaq mümkün məsələdir. Bunu yaratmaq üçün də xüsusi təfəkkür, təxəyyül tələb olur insandan, yaradıcı insandan. Dədə Ələsgərdə bu vardır. Dədə Ələsgər ona görə bu deyir ki, oxuram inlə fətana, məhtəbə varlam yuxuda, Şahı Mürdən nökəriyəm, dərsin pürhan verir. Bu özəlliyində qoy qeyd edeyim. Bu adam söz semantikasında, sözün simmetrikini, dilimizin lüğət tərkibini elərə olan formaya salıb ki, istənilən yaş kateqoriyasında olan hər kəs elmi dərəcəsindən, təfəkkürlən, zəkasından asıl olmayaraq, onun ölçüsündən, diapazonundan asıl olmayaraq, Dədə Ələsgər fəlsəfəsində özünə məxsus bir tərbiyə, bir mənəvi estetik duyum götürür özünə. Onun mənəvi işi, onun estetik işi çox zəngindir ona görə. Və Dədə Ələsgərin sözləri həmişə aforizmlər, xalq məsələləri kimi dillərdə gəzib. O, siz dediyiniz kimi, dodaq dəyməz də xüsusi bir şeir janrıdır ki, dodaq dəymir. Məsələn, çata-çat dediniz mi? Yetişdi yazayı həsrət çəkər xalq, deyər leysən gələ ayağa-ayağa, lənət şeytana deyə şərikdən əl çək. Şeytan səni sarar ayaq-ayağa. Görsünüz, həm dödaq deməz, həm nəsiyyətnamədir. Səyyət dəryalarda alar çəngələ, həsrət çəkər, çikin gələ, çəngələ. Əzrail sinəni çəkər, çəngələ, qəssət-qəssə eylər. Ayaq-ayaq, məadı deyir Sülüddindən. Demək, Dədə Ələsgərin şiirinin dəyəri onun irfanındadır. Ərəbi təhsil almayıb.
Amma ərəb əlifləri, ərəb basının bütün 28 əsrini bir sözlə elə ifadə edib ki, heç ərəblər özü təsvir edə bilmir. Hər misal. Hazırlan, bizim yəni canlı yayımdayıq, biz bilirik. İlmam əm, qısaca olaraq bir söz sizdə bildirin, fikir bildirin və sağollaşaq sizinlə. Onu deyə bilərəm ki, Aşıq Ələsgər Xalq Akademiyasının ən böyük məzunudur. Və Ələsgər özündən sonra çoxlu saysız sayda məzunlar yetişdirib. Elə bilirəm ki, o hikmət dünyası, Aşıq Ələsgərin hikmət dünyası hələ çox çözələnəcək, çox araşdırılacaq. Və onu tanırdan bircə arzum var ki, bizi Qarabağa yetişdirən Qadir Allah, Müzəffər ordumuz, Ali Başkomandanımız heç olmasa bizə Aşıq Ələsgərin o qəriblikdə qalan məzarını, taptaq altında qalan məzarını ziyarət etməyə nəsib eləsin. Amin, inşallah. Çox sağ olun, gəldiniz, sağlar olun. Və dərhal biz bağlanmalıyıq. Mədəniyyət xəbərlərinə və mədəniyyət aləmində baş verən yeniliklər öyrənək.